Yasamal rayonu ərazisində yeni Altes Plaza yaşayış kompleksinin açılışı keçirilib. Mənzillərin açarları yeni sahiblərinə təqdim olunub. Yasamal rayonu Qudqaşınlı 507 ünvanında yerləşən yeni Altes Plaza yaşayış kompleksinin açılış mərasimi oldu. Təntənəli mərasim Altes Plazanın 20-ci mərtəbəsində baş tutdu. Altes Plazada sakinlərin və qonaqların ixtiyarında kompleksin yüksək ixtisaslı işçi heyəti və bu heyətin bütün gün ərzində göstərdiyi xidmətlər, restoran, idman zalı, həmçinin yeraltı parking var. Yaxın zamanlarda kompleksdə həmçinin camaşırxana, kimyəvi təmizləmə və avtomobillərin yuma məntəqəsi də fəaliyyətə başlayacaq. Kompleks özünə məxsus unikallığı, komfortu və keyfiyyəti ilə fərqlənir. Altes Group şirkətinin dəvəti ilə Bakıya gələn Dubaydakı fırlanan qüllə layihəsinin müəllifi David Fisher də komplekslə bağlı yüksək fikirlərini bildirir. Altes Group'un inşa etdiyi Altes Plaza çox unikal binadır. Bu binanın unikallığı onun fərqliliyindədir. İnanıram ki, Altes Group şirkəti dünyanın fərqli məkanlarında inşa olunan dinamik binaların bənzərini Bakıda tikə biləcək. Sonda Altes Plaza kompleksindəki mənzil sahiblərinə açar və sertifikatlar təqdim olundu. Agil Uluxanlı, Ramin Şahbazov, ATV Xəbər.